Mən Abdullah Əfayıq, Sumqayıt şəhərində yaşayıram. Mənim bundan qabaq da bir çıxışım olmuşdu. Demək, mən Sumqayıt şəhərində 8-ci sinif rayonunda sentyabr ayının 13-ü 2019-cu tarixdə xəllallıq şəxs tərəfindən bıçaqlanmışdım və mən travmatologiya şöbəsində də müalicə almışam, onu da qeyd edim. Və mən indiyə kimi həmin şəxsin tutulmağı istiqamətində Sumqayıt Baş Polis İdarəsinin heç bir ciddi addım atmamasından şikayətlənirəm və dəfələrlə 102 qaynar xətti və Daxili İşlər Nazirliyinin xüsusi şöbələri ilə də əlaqə saxlasam, çox təəssüflər olsun ki, indiyə kimi buna heç bir reaksiya verilməyib və həmin adam deyək ki, 3 gün bundan qabaq, yəni sentyabr ayının 29-unda maşın bazarında sərbəst halda gəzən yerdə, yəni görmüşük onu. Onu da deyim ki, o Sumqayıt şəhərində də sərbəst gəzir. Baxmayaraq mən dünən öz müstəntiqim Sumqayıt şəhər polis baş polis idarəsində oldum. Müstəntiqim Seymur müəllimlə, baş leytenant Seymur müəllimlə görüşdüm və ona iradlarımı bildirsəm, etirazımı bildirsəm də o dedi ki, mən müstəntiqəm, mən istintaq aparıram. Bunu yalnız Sumqayıt şəhər əməliyyat şöbəsinə, yəni Sumqayıt şəhər baş polis idarəsindəki əməliyyat şöbəsinə yəni şikayət edəcəm, mən o mənlik deyil. Və mən indiyə kimi həmin şəxsin tutulmamağında və polisin buna belə müsbət reaksiya verməsinə çox təəccüblənirəm və mən istəyirəm ki, Daxili İşlər Nazirliyinə rəsmi müraciət edim ki, yəni baxmayaraq ki, rəsmi müraciət etmişəm, baxmırlar. Dedim, heç olmasa bu sosial şəbəkə vasitəsilə, televiziya vasitəsilə heç olmaya onlar məni eşitsin və həmin şəxsin tutulması barədə Sumqayıt şəhər Baş Polis İdarəsinə ən azından bir bildiriş göndərsinlər rəsmi olaraq. Çox sağ olun.